Paşa. Benden bu işten hiç haberim yok mu? Ah sen Rostu, değildin mi telefonla benimle danışan? Ne siz hoş geldin xanım nətər olubdu? Oğlanın bacısınla yoldaşım danışıb qavaqçadan. Aha. Ben de geldim eve gelende dedi ki belə bir haqqı hesab var. Ben de dedim yok ola bilməz da. Deməli həyat yoldaşım bəli, sakin. Bəli bacısından özləri danışıbdı. Hemen oğlanın bacısından da. Aha. Mənim xəbərim olmuyordu. Yani bu bacı həyat yoldaşım veribdi. Hə da bunlar elə bil öz aralarında danışıb. Ben de gelende akşam eve gelende. Dedi ki, böyle bir haqqı hesab var. Mən dedim, araşdıraq, neçə yaşı var oğlanın? Dediler, 23 yaşı var oğlanın. Aha. Daha heç. Sonra da dediler, yox, 27'nin içindədir. Aha. Sonra polislər gələndə, şöbədən gələndə dedim, böyle bir daha. Dediler, 23 yaşı var oğlanın. Sonra dediler, yox, düz hesabla. Polis ne vaxt gəlmişdi? 14 yaşı var, ne olsun oğlanın 23 yaşı var? İcazə verir. Kızdan gelirsin. İcazə, bak, sesim batacak. Mən bunlar başdan danışsam. Kızın 14 yaşı var, kız 5. sınıf okuyur. Oğlanın lap olsun 20 yaşı, lap olsun 19 yaşı. Kızdan söhbət gelir. Hoş geldin. Mən 37'nin içindədim. Öz həm yaşlıdın deyik, xəbərin var, kürəkən səndən eyni yaşlıdadır. Xoş gələn xanım. İcazə verin, hə. Bu insanlar danışır, nə düşünür? Adam başdan haqq hesabların hamısını. Necə? Reklam arası başqa yerdə danışaram, yəni. Yəni bundan da dəhşətli nəsə baş verir. Bundan dəhşətli bir şey danışsam, gəlir onu bizim ailə dağılır. Nədir? Vallahi icazə verin. Xala yazıq düz deyirmiş. Mən bu xala alqışa layiq. Mən ayaq üstə, ayaq üstə alqışlayıram bu xalanı. Hələ ayaq üstə alqışlama, sonra oturacaqsan. Mən ona görə mən efirə girmək istəmədim. Burada danışayım da, sözümü danışayım. Hələ bilmək olmaz. Gəldi etiraf elədi də. İcazə verirsiniz. Etiraf etmək hələ təsdiq olunmur. Olmaq demək deyil. Hələ digər icazə verirsiniz. Gələndə xoşqədəm xanım gəldilər, orada yoxladılar. Dedi, yox, bu 32-nin içindədir, yaxşı. Polisə nə vaxtı, kim məlumat vermişdi? Polisə vallahi bilmirəm. Polislər gəldi, biz ora gəldik. Nə vaxt? Dedim Nailə xanım. Nə vaxt vermişdi? Vallahi bilmirəm, sabah idi. Elə bir sizlə danışanın sabahı idi. Polisə məlumat kimdir? Yəni efirdə görəndən sonra? Yox, yox. Elə bir sizdən xəbər gedib ora bilmirəm vallahi. Nə tər olubsa da. Necə yəni bizdən? Yəni bizdən bizə deyirsən ki, efirin sabahısı. Polis gəldi, bizə ora qapıya gəldi. Dedi belə haqq hesab olub. Məlumat gəlibdi ki, nişan eləyirsiniz. Kızımız burada. Özümüz buradadır, hoş geldin xanım. Dedim özümüz de burada, kız buradadır. Nə nişan, nə zaten heç nə də olmurdu. Kızını, bu kızı məktəbə qoyurdu, ay xanım. Necə? Səsin çıxsın da, bura qədər gəlmirsən, mən danışacağım sənin əvəzinə. Bəli, oxuyurdu, məktəbdə oxuyurdu. Sən demirdin bu studiyadakı uşağı məktəbdən çəkir. Bəli, bəli. Və sən də oxuyurdun deyirdin axı. Oxuyurdu, paşanın özü dedi ki, vallahi mən oğlanı danışıram. Deyirdin, dörd ildə məktəbdə uşaq oxuyur, hələ də oxuyur. Çünki bizdə yox, olmaz, icazə verin. Bizdə evdə bizdən başqa yaşayan yoxdur. Çünki bizdə dolanmadan ötəri çöldəyik. Hər nə isə, qardaş, hələ bir cürə dolanır. Uşaq da yanımızda olub. Sonra belə qərara gəldik ki, qaynatamcının yanına qoyaq da, qızı orada oxusun. Apardıq, qoyduq. Getdi orada məktəbə, getdi. Sonra burada bizim yanımıza gəldi. Oradan direktor gələndə qız dedi ki, ağladı ki, mən getmirəm məktəbə. Niyə? Nə bilim oğlum. Mən də daha dedim ay qızım. Bir dənə o xatırlatmanı verin də xahiş edir. Bir cədək. Demirdin ki mən. Deyirəm ki yani o başqa. Oynatma mikrofonu. Xoş gələm xanım. Onu mən onu istəyirdim efirdə yox. Yani qıraqda danışa bilərəm. Əzizim mənim qıraqda sizinlə danışacaq. Onu telefonu mənim özüm qızıma vermişəm sizə yazmağa. Anasından xəbərsiz. Nəyi? Hemen telefonumu da... Bir ay Elmir Bey, lütfen icazə verin, anlayaq görək bu adamın dediyini. Hoş geldin xanım. Bir dəqiqə qardaş, deyən, sənin qızın mənə Instagramda yazmışdı. Buna şəraiti sən yaratmışsın. Telefonumu özüm verirdim da. Prosto başqa bir şeylər var idi ona görə ki, yoldaşım bilməsin. Yəni bir dəqiqə, sən qızınla bir iş qurmuşsan, anasına... Mən, burada hamının qarşısında danışdı. Bəs necə yəni? Mən baxın, mənim başa düşmədiyim nədir? Siz nətər olub başdan? Yoldaşım mənə dedi ki, yəni buna hə verməsən bizim ailə dağılacaqdır. Bəs salam, aç denən bunu bir iş bilinsin. Yəni problem budur, xoş gələm xanım. Mən də qızıma dedim, qızım, yalandan da olsa hə denən, da qoy bir tər görək nətər eləyirik, da o işi. Sonra telefonumu verdim. Dedim, xalanla danış, sonra yani, Xoşqədəm xanımın nömrəsi, sizin nömrənizi mən efirdən götürmüşdüm özüm. Vəssalam, bildiniz özüm necə götürmüş, vermişdim özüm. Ana deyibdi ki, əgər bəli, mənim qızımı bu oğlana verməsən, səndən ayrılacam. Bu kişi də, bu kişi də götürür, deyir, yaz Xoşqədəm xanıma Instagramda, bəli, günlərin bir günü.
Mən görürəm ki, Instagramda gənc 14 yaşlı bir qız mənə yazıb. Xoş gedəm xanım. Xahiş edirəm, məni ərə verirlər, mənə kömək elə. Mən də yazıram ki, çünki olur adətən belə şeylər, qızım, mən sənə kömək edə bilmərəm. Sən ya efirə gəlməlisən, mən sənin qolundan tutum gedim polis bölməsinə. Ya da yaxınlıqda hansısa bir polis bölməsi varsa, get ora, qaç, bir zəng elə, məlumat ver ki, məni verirlər. O da yazır ki, xoş gedəm xanım, mən çıxa bilmərəm evdən. Bu sənin qızın idi, düzdür. Və ondan həftələr sonra bu qadın gəlibdir ki, mənim bacımın qızıdır. Deməli, siz bir iş birliyi öz aranızda qurmuşsunuz qızınla ki, həyat yoldaşına mani olasın. Bilməsin. Qərzi mənim özüm efirdən götürür. Sənin qızını ərə verən yoldaşı, bircə dəqiqə Adəm Bey, sözü yerdə bilmirsən. 14 yaşlı qızı səni şantaj edib ərə verən qadını tulluyurlar qapının çölünə. Arxasına da üzr istəyirəm ifadəmə görə bir, yəni nəysə, onu yola salırsan və dəf edirsən, uşaqları da onu görməyə məhrum edirsən. Bunu niyə eləmədin? Bizdə başqa problemlər oldu. Nə problemin oldu? Analıqdan məhrum deyirdilər, ona da mən narazılıq elədim. Yəni, belə qızım danışdığı düzdür. Vallahi yani kızımın özünə... Sadəcə kızın taleyini maraqlanır. Onları öz rayonlardır. Mən Bakıdayım, bilmirəm onların başa, evinin içində nə olur, nə olmur. Yoldaşımını aparıb harasa evinə, anasının evinə qoardın. Məhrum eləyərdin analıqdan, ümumiyyətlə, görüşdən məhrum eləyərdin, gəlib həyatını yaşayardın və uşağını böyüdərdin və təhsil verərdin. İstəmədim. Bu günlərin... Yoldaşının neçə yaşı var? Bir kəlmə sualına cavab verir. Bu günlərin bu vəziyyətin yaranması... Yoldaşının neçə yaşı var? 31. Belə çıxır ki, sənin yoldaşın özündən yaşlı birisinə öz qızını ərə vermək istəyir və hamında şantaj eləyir ki, mənim qızım ona getmir. Sən şübhələnmirsən sənin yoldaşın əməlindən. Ay, xoş gədəm xanım, indi hər gün elə dəhşətli şeylər olur ki, mən heç kimin bu müqəddəs gündə babalını almaq istəmirəm, amma o qadının hərəkətində çox şübhəli məqamlar var. Bir qadın özündən yaşlı kişiyə öz qızını sırayırsa, bunun arxasında çox şey fikirləşmək olar. Səbəbdir, inanın mənə. Bunun səbəbi nədir? Ən başda səbəbi təhsilsizlikdir, cahillikdir. Bunun arxasında bu dayanır. Araşdırsaq görək ki, təhsildən yoldaş da yarım çıxdı, qızın da təhsil almaq imkan vermir. Ana buradadır mı? Ümumiyyətlə, bu hamısının arxasında bu dayanır. Düz deyil, Adəm Bey, təhsilsizlik cahillikdir, amma hər təhsilsiz ana, üzr istəyirəm, belə bir yüngül deyirəm, belə bir səhvi, belə bir qələti eləmirəm. Orada başqa səbəb də var. Təhsilsizlikdən başqa orada səbəb var, çox ciddi səbəb var. Və ana buradadır, studiyadadır. Biz bilmirik, bu kişinin dediyi doğrudur ya yox. Bu kişi efirdə, əgər dediyi kimi idisə, onun dediyinə mən inansam, onda milyonların qarşısında yadızdadır onun danışığı, elə danışmazdı. Xoş gedəmi axtarmırdılar, Allah xoş gedəmi çıxartmışdı onların qabağına. Deyərdi ki, day zəng elədi, dedi, mən də açım sirləri deyim. Niyə görə həmən kişi orada başqa cür danışırdı, indi studiyada başqa cür danışır. Ona görə xahiş edirəm, Elmir bəy, qadının üstünə getməyin. Nə? Qızını gətirmisən bura? Gələ bilməyibdir, deyən, nəysə. Ana gəlibdir, ana mikrofon verin. 14 yaşlı qızını, həyat yoldaşını şantaj edərək atanın dediyinə görə ərə vermək istəyən qadın studiyamızdadır, əziz tamaşaçılar. Yazın, siz də öz fikirlərinizi deyin, bildirin fikirlərinizi, zəng edin.